Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev koronavirusa yoluxub. Partiyadan verilən məlumata görə hazırda durumu ağırdır. Qeyd edək ki, Hafiz Hacıyev oktyabrın 17-sindən itibarən Gömrük Hospitalında müalicə alır. Test nəticəsi pozitiv çıxdıqdan sonra bir neçə gün vəziyyəti yaxşı olsa da son günlərdə halı pisləşib. Verilən məlumatda qeyd olunur ki, siyasi partiyaların Şuşa səfərindən bir neçə gün sonra Hacıyevin durumu pisləşib. Onda koronavirus əlamətləri aşkarlanıb. Daha sonra isə test verərək xəstə olduğu dəqiqləşdirilib.